Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugünkü qonağımız Misra TV İnternet Televiziyasının rəhbəri jurnalist Fuad Abbasovdur. Fuad bəy, xoş gəlmişsiniz. Xoş gördük. Çox sağ olun dəvət etdiyiniz üçün. Təşəkkür edirik. Fuad bəy, deportasiya olundunuz Azərbaycana və bunda Azərbaycan hökumətinin rolunu qiymətləndirdiniz. Deportasiyadan sonra əlaqələriniz, əməkdaşlığınız davam etdimi, yoxsa deportasiya ilə bitdi? Birinci növbədə mən sizin telekanalınıza öz təşəkkürümü bildirmək istəyirəm ki, deportasiyadan əvvəl yaşadığım 40 günlük həbs həyatı boyunca həm internet məkanında, həm də sosial şəbəkələrdə aparmış olduğunuz fəaliyyətlər ilə bir Azərbaycan Respublikasının vətəndaşı olan jurnalist Fuad Abbasova dəstək göstərdiniz və maksimum bu məsələni ictimailəşdirdiniz və mənə elə gəlir ki, bu ictimailəşdirmə nəticəsindədir ki, deportasiyadan əvvəl plan həyata keçirilməsi planlanan bəzi planlar baş tutmadı. Çünki orada müəyyən səviyyədə insanlardan xəbərlər alırdım ki, müəyyən planlar var, o planlar həyata keçirilmək istəyirlər. Onun üçün sən daha çox saxlanılırsan və onun üçün geri qaytarıldın. Və sizin səyləriniz, eləcə də digər internet kanallarının səyləri nəticəsində bu məsələ ictimailəşdi və planlar həyata keçmədi. Sizin sualınıza gəlincə, deməli, sualınızda biraz anlaşılmazlıq var. Siz sanki sual verdiyiniz zaman hər hansı bir başqa bir ölkənin rəhbərliyi ilə əməkdaşlıq eləmiş kimi məndə bir təəssürat yaranır. Söhbət Azərbaycandan gedir, düzdür? Yəni, yox, mənim sualımda məqsəd başqadır. Yəni ki, belə deyək, açıq danışaq. Bildirdiyiniz o Azərbaycanın Rusiyadakı səfirliyi Ağadadaş Kərimov misalında, məsələsində sakit dayanmışdı, heç bir tədbir görmürdü və bunu işıqlandıran, cəmiyyətə çatdıran siz oldunuz. Mən maraqlıdır ki, həmin anda heç bir hərəkət eləməyən, heç bir reaksiya verməyən səfirliyi hökumət sizə dəstək oldu və sizin azad olmanıza dəstək oldu, belə deyək. Ondan sonra bu dəstək davam etdi mi, yoxsa bununla iş bitdi? Birincisi, onu deyim ki, Ağadaş Kərimovun, bir Rusiya vətəndaşı olan Ağadaş Kərimovun Azərbaycan Respublikasının səfirliyi tərəfindən hər hansı bir şəkildə münasibət göstərilməsi düzgün deyil. Çünki Ağadaş Kərimov Rusiya vətəndaşıdır. Onun rəhbərliyi elədi Rusiya Azərbaycanlarının, daha doğrusu Moskva Azərbaycanın milli mədəni muxtariyyəti Rusiya qanunvericiliyinə görə işləyən bir təşkilatdır. Yaxşıdır, pisdir, millidir, qeyri-millidir, o kənara qoyuruq. Sadəcə olaraq Azərbaycan Respublikasının rəsmi olaraq Rusiyada fəaliyyət göstərən səfirliyin ona hər hansı bir şəkildə müdaxilə eləməsi, bir də rəsmi şəkildə müdaxilə eləməsi bu Rusiyanın etirazına səbəb ola bilər ki, sən bir başqa bir ölkənin səfirliyi olaraq, xarici dövlətin səfirliyi olaraq mənim ölkəmin daxilində, mənim ölkəmin vətəndaşlarının birləşdiyi bir təşkilatın fəaliyyətinə niyə müdaxilə edirsən? Onun üçün bu qayət normal bir şeydir, bu dünyanın hər bir yerində belədir. O ki, qaldı Azərbaycan Respublikasının səfirliyinin bir Azərbaycan Respublikasının vətəndaşına dəstək göstərəməsi, o da qayət normal bir şeydir, mənə də dəstək göstərməyib artıq kimə dəstək olacaq. Sizə nəyə görə bunlar o qeyd etdiyiniz mətbuatın, ictimaiyyətin təzyiqindən sonra baş verdi? Yəni, ictimaiyyət təzyiq göstərməsəydi, sizin həbsiniz ictimailəşməsəydi, belə çıxır ki, səfiri heç bir reaksiya verməyəcəkdi? Yox, mənə elə gəlmir. Çünki mən həbs olunduqdan sonra yanıma gələn ilk insanlar, yəni bu bir sir deyil, hətta vəkildən daha tez gələn səfirliyin əməkdaşları oldu və o konsulluq şöbəsinin əməkdaşları mənə dedilər ki, biz səfir Polad Bülbüloğlunun təlimatı və xahişi artıq səfirlik divarları daxilində bu prosedur necə keçir bilmirəm, onun tələbi üzərinə gəliblər. Və onlar ilk gündən mənə dedilər ki, biz səfirlik səviyyəsində sənə mümkün olduğu qədər hər cür dəstəyi göstərəcəyik, heç bir şeydən narahat olma, bu normal bir prosedurdur. Hər hansı bir Azərbaycan vətəndaşı Rusiya qanunvericiliyinin
pozulması səbəb göstərilərək buradan deport edilə bilər. Sizi də o səbəbə görə bəhanə edirlər, əlbəttə ki, bəhanə edirlər və deport edə bilərlər. Yəni, mən deməzdim ki, bu sonradan meydana gəldi. Əgər söhbət notadan gedirsə, Xarici İşlər Nazirliyinə göndərilən notadan gedirsə, orada doğrudan da qanun pozuntusuna yol verilmişdi. Çünki Rusiyada məhkəmə qərarı bütün dünyada olduğu kimi sadəcə başqa bir məhkəmə qərarı ilə ləğv edilə bilər. Mənim deport olmağım haqqında məhkəmə qərarı var və məhkəmə qərarı ilə mən aeroporta gedirəm uçmaq üçün biletim alınıb, əşyam hazır və yarı yoldan geri qaytarılıram. Bu nə deməkdir? Məhkəmə qərarı ləğv olundu. Kimin tərəfindən ləğv oldu? Hətta ölkənin prezidenti də məhkəmə qərarını ləğv etməyə səlahiyyəti yoxdur. Sadəcə olaraq bir təklif elə bilər ki, bunu yenidən məhkəmədə baxın və bəlkə də başqa bir məhkəmə, bir üst məhkəmə onu təxirə sala bilər. Yəni, sadəcə olaraq, rəsmi olaraq Azərbaycan Respublikasının səfirliyi görəndə ki, burada qanun pozuntusu var, Rusiya Xarici İşlər Nazirliyinə bir nota göndərdi. Ondan sonra sizin mətbuat konferansında verdiyiniz suala gələk. Deməli, Azərbaycana gəldikdən sonra ilk olaraq görüşdüyüm Mətbuat Şurasının rəhbərliyi oldu. Və bu görüşmə nədən həyata keçdi? Burada mənim hər hansı bir irtibatda olduğum, əlaqədə olduğum bir mətbuat orqanı yoxdur. Siz bilirsiniz ki, mən bir müstəqil jurnalist olaraq 2016-cı ildən bu yana davam edirəm. 2016-ya qədər də Türk informasiya agentliklərində, Anadolu Ajansı və İxilas Xəbər Ajansında işləmişdim. Və bura gəldiyim zaman, yəni ən azından bir, nə deyirlər, bir birinci növbədə təşəkkürümü bildirmək üçün. Çünki Mətbuat Şurasının Rusiyadakı analoqu Rusiya Jurnalistlər İttifaqıdır və onun rəhbəri Vladimir Salavyova Azərbaycandan bir xahiş və yaxud bir tələb göndərilmişdi ki, əgər sizin ölkənizdə söz azadlığından və yaxud hər hansı bir başqa şəkildə demokratiyadan bəhs edilirsə, bizim jurnalistimiz də bu səbəbdən dolayı gözaltına alınıb, bir də qeyri-qanuni fəaliyyətlər aparılır, onun üçün onun sərbəst buraxılması üçün nəsə bir şeylər edin, çünki siz də bir jurnalistlər ittifaqının bir təmsilçisisiniz. Ən azından buna, bu notaya, bu tələbə bir təşəkkür eləmək üçün mən Mətbuat Şurasının rəhbərliyinə görüşməyə qərar verdim. Ondan sonra hər hansı bir əməkdaşlıq dediyiniz bu sualı da tutmağa çalışıram. Əməkdaşlıq necə ola bilər? Yəni, sizə şərait yaradır. Çünki belə deyək, sizi sıxışdırıb Rusiya teleməkanından qərəzli şəkildə ermənilərin belə deyək ki, iştirakı ilə sıxışdırıb çıxartıb və qeyd etmək istəyirəm, çox böyük bir mövqeydir və bizi orada təmsil edirdiniz, bizim mövqeyimizi təmsil edirdiniz və siz oradan sıxışdırılıb çıxardıldınız. Burada elə bir şərait yaratmaq olar ki, o yəni məkan fərqi ola bilər. Ancaq yenə də həmin işləri eyni görə bilərsiniz. Bilirsinizmi? Bilmirəm, ən son mənim canlı yayınlarımı izləyirsiniz yoxsa yox. Mən demək olar ki, Rusiyadan heç çıxmamış şəkildə o fəaliyyətləri aparıram. Yenə də eyni şəkildə telefonumla canlı yayınlar edirəm. Hər bazar günü canlı yayınlarım var və yenə də özümə məxsus müstəqil mövqeyimi göstərməyə davam edirəm. Və buna hər hansı bir şəkildə kənardan müdaxilə yoxdur. Ya mənfi, ya da müsbət müdaxilə yoxdur. Heç kim mənim çıxışlarıma əl çalmır, sizin dediyiniz o dəstək olaraq. Heç kim də bunu məhdudiyyət gətirmir ki, yox, bunu eləmə və yaxud onu. Çünki mən çıxış elədiyim zaman həm müxalif görüşlü, həm də iqtidar tərəfdarı insanların görüşlərinə yer verməyə çalışıram ki, müstəqilliyimi qoruyum. Və buna hər hansı bir müdaxilə yoxdur. Müdaxilə olduğu zaman mən başa düşərəm ki, hə, mən Moskvadan Bakıya gəlməyimdə fərqi hiss etdim. Amma bu günə qədər elə bir fərq hiss eləməmişəm mən. Fuad bəy, qeyd etdiniz ki, sizin həbsinizdə daha böyük planlar var idi. Öyrənə bildinizmi bu planlar nə idi və bunun arxasında reallıqda kimlər dayanmışdı? Birinci növbədə, yəni reallıqda arxasında dayanan insanlar başlıca olaraq, yəni kağız üzərində gördüyüm insanlar, Moskva Azərbaycanlarının Milli Mədəni Muxtarlığının rəhbəri Ağaddaş Kərimov, çünki onun yazmış olduğu ərizəni istintakçılar mənim qarşıma qoydular. Dedilər, budur. Və Rusiya Azərbaycanlarının Milli Mədəni Muxtarlığının rəhbəri Mehriban Sadıqova. Yəni, bu iki insanın səyləri nəticəsində Rusiya prokurorluğu və daxili işlər orqanlarının əməkdaşları fəaliyyətə keçərək, yəni, zayivliyinə gəlibdir, müraciət gəlib, o ərizənin
ərizənin gətirmiş olduğu hüquqi prosedura görə bunlar həbs eləyib, deport qərarı alıblar. Artıq necə həbs elədilər, şiddət istifadə edilər, etmədilər, bu artıq ikinci məsələdir. Pərdə arxasında isə, yəni bilirsinizmi, çox insan haqqında ərizə yazıla bilər. Amma o ərizələrə hərəkət verilmir, o ərizələrin daxili işlər orqanlarında ilərləməsi üçün nəsə bir müdaxilə lazımdır. O müdaxiləni təkan verən, bu işə təkan verən pərdə arxasındakı insanlar olur. Pərdə arxasında kim idi? Rusiya Ermənilər İttifaqının rəhbəri Ara Abramyan. Bunu da yenə də o, içəridə, o qapalı məkanda, çünki yanıma çox adam gəlib gedirdi, söhbətlər eləyirdik, istər Rusiya daxili işlər orqanlarının, istər prokuratura işçilərinin, yəni onların da gizlədəcəyi bir şey yoxdur, çünki sonuçda onlar öz üzərlərinə düşən vəzifəni yerinə yetirirlər. Mənə açıq bir şəkildə deyirlər, mən nə sənin tərəfindəyəm, nə də sənin mübarizə apardı, onu ermənilərin tərəfindəyəm, mənim üzərimə iş düşür, mənə rəhbərlik bu işlə əlaqədar bura gəlməyim əmr eləyib, mən də gəlib səni sorğulayıram. Artıq biz özəl söhbətlərimiz sırasında belə açıqlandı ki, bu fəaliyyət, bu ərizələrə təkan verən Ara Abramyan, onun müavini Bakı ermənisi Levon Mukanyan iştirak ediblər. Artıq mən sizə hətta daha çox deyim, mən bütün bunların belə olacağından fevral ayından xəbərim vardır. Fevral ayında bunların keçirmiş olduğu toplantıdan xəbərim var idi. O toplantı sırasında Azərbaycan və erməni diasporalarının müştərək şəkildə fəaliyyət göstərək jurnalist Fuad Abbasovdan necə canımızı qutara bilərik fəaliyyətləri, planları haqqında məlumatlar verilmişdi. Hətta 12 mart tarixində rəsmi olaraq Rusiya Millətlər Ev, Moskva Millətlər Evində bir toplantı keçirərək, toplantının adı da Rusiya-Azərbaycanlıların milli mədəni muxtariyyətinin dəyirmi masa toplantısı idi. Və o toplantıya Rusiya-Ermənilər İttifaqının nümayəndələri qatılmışdı. Nə üçün qatılmışdı? Jurnalist Fuad Abbasova qarşı qərar qəbul, yəni protokol qəbul olunur. O protokola hər tərəf imza atır. O tərəf də deyir, biz narazıyıq, bu tərəf də deyir, biz narazıyıq. Ondan sonra o protokol hüquq mühafizə orqanlarına göndərilir. Deyirlər ki, biz ikimiz almış olduğu qərara görə Rusiyada millətlər arası münaqişə çıxmasının qarşısını almaq üçün bu insanın ölkədən xaric edilməsini tələb edirik. Başa düşdünüz də? Yəni, nəticə itibarilə Rusiyada yaşayan erməni və Azərbaycan diaspora rəhbərləri birləşərək Rusiya Federasiyasında ermənilərlə azərbaycanlıların arasında bir millətlərarası münaqişə salmaq qorxusu ilə jurnalist Fuad Abbasovu ölkədən deport etmə qərarı aldılar. Qısaca olsa belə olar. Çox belə pərdə arxası müəyyən xəbərlər gəlirdi. Artıq nə qədər doğrudur, nə qədər yanlışdır, mən onu bilmirəm. Onun üçün bunu səsləndirmək də biraz yanlış olar. Çünki hər söylənən xəbər doğru deyil. Ola bilsin ki, kimsə provokasiya üçün bunu mənə deyib ki, bunun telefonla axşam danışma haqqı var. Gündə 2 saat telefonla danışmağa icazə verdilər. Bəlkə biz bunu buna desək, axşam bunu efirdə bu yayınlayar və s. Yəni, onun üçün hər söylənən xəbəri mən yayınlamaq qərarı almırdım. Onlar da bəlkə də heyf hisslənirdi, amma çox belə müxtəlif informasiyalar gəlirdi. Fuad bəy, sizin həbsiniz zamanı yadıma gəlir, çox sayda azərbaycanlılar gəlib etirazını bildirirdi, sizə dəstək olurdu. Siz də qeyd etdiniz ki, səfirlik Ağdadaş Kərimova heç bir hüquqi təsir göstərə bilməz. Yaxşı, bəs Rusiyada yaşayan azərbaycanlılar və həmin cəmiyyətdə daxil olan azərbaycanlılar nəyə görə susur? Bilirsinizmi, mənim həbs olmağım, deport olmağım və bugün burada Moskvaya gəlməyə 50 illik qadağan olmağım başdan sona qədər bir satqınlığın nəticəsidir. Niyə? Sizin bəhs etdiyiniz bu diaspora rəhbərləri, hansı ki, doğrudan da yəni, Ağadadaş Kərimovun ermənilərə işləməsi və onun qeyri-milli, anti-Azərbaycan fəaliyyət aparması hər kəsə məlumdur. Burada qeyri-adi bir şey yoxdur. Və bunu da bilən azərbaycanlı diaspora aktivistləri, hansı ki, orada uzun illərdən bu yana yaşayırlar və nəsə bir fəaliyyət aparırlar ki, Ağadadaş Kərimov, Mehriman Sadıqova və onların ətrafındakı azərbaycanlıların dəyişdirməsinə nail olsunlar. Onlar mənə bu fəaliyyətlərdə çox dəstək olurdular, ən azından sözdə. Və
Və mən bu fəaliyyətləri apardığım zaman biz səninlə arxandayıq, ged axıra qədər biz səni yarı yolda buraxmarıq və s. və ilə axıra. Nəticə etibarilə həbs olunduğum zaman, həbs olunma qərarının Rusiya Federal Təhlükəsizlik Xidməti tərəfindən verildiyini eşitdikdən sonra bunlar hamısının səsini kəsdi. Niyə səsini kəsdi? Birdən fəaliyyətin başına gələn bizim də başımıza gələr. Bu hamısı da Rus vətəndaşıdır. Hamısı da çoxdan yaşayır orada. Baxmayaraq ki, mən Azərbaycan vətəndaşıyam və mən hər hansı bir orada Rus vətəndaşının haqlarından əldə edə bilmirəm. Bunlar hamısı çəkildi kənara. Və mən bunu bir satqınlıq kimi dəyərləndirdim. Madəm siz dünənə qədər mənim yanımdaydınız, ay ora ərizə yazaq, bura şikayət eləyək, orada məhkəməyə verək, bunun bu şikayətlərini toparlayaq və bunu istefaya gətirək, niyə dəstək olmadınız? Çox maraqlıdır. Mən bunu biraz qorxaqlıq kimi dəyərləndirirəm. Bəlkə də onların öz səbəbləri var, etirazım yoxdur. Bir gün gələr, bəlkə də o səbəbləri mənə dilə gətirərlər. Amma ki, o dəstək olan insanlar ki, var siz dediyiniz, o küçələrə çıxdılar, ondan sonra nəsə bir etiraz edər. Onların hər hansı bir, belə, o mən bəhs etdiyim insanlarla əlaqəsi yoxdur. Onlar azərbaycanlıdırlar, hər kəs öz sözünü deməyi istəyən, bir vətəndaş mövqeyini bildirmək istəyən insanlardır. Rusiyada da az və yaxud çox bir vətəndaş cəmiyyətinin mövcud olduğunu nəzərə alaraq, orada Rus jurnalistin tutulması sırasında rəsmi olaraq keçirilən etiraz aksiyalarında bizim azərbaycanlı vətəndaşlar da gəlib iştirak etdilər və dedilər, sizdə jurnalist Qalonov həbs olunubsa, bizdə də jurnalist Abbasov həbs olunub və eyni olaraq o jurnalistə göstərilən münasibəti buna da göstərin. Yəni, haqlı bir tələb idi və mən yenə də sizin efirinizdən istifadə edərək həm akademik Saxarov meydanında, həm digər meydanlarda, çünki mən bilirəm Rusiyadakı, Azərbaycandakı Rusiya səfirliyinin önündə müəyyən fəaliyyətlər oldu. İsveçrədə, Almaniyada, yəni bütün hər kəsə buradan öz təşəkkürümü bildirirəm. Bircə-bircə adları çəkmirəm, yəni heç kim inciməsin. Çox uzun çəkər bircə-bircə. Hələ tanıdığım insanların adını çəksəm uzun çəkər, tanınmadıqlarımı çəksəm. Onun üçün hər kəsə ümumiyyətlə təşəkkürümü bildirirəm. Fuad bəy, bugünlərdə AMON-2 qazilərlə görüşdünüz və mən də baxdım o yayımınıza. Cəmiyyət içində AMON-çuların kifayət qədər böyük nüfuzu olsa da, hakimiyyət bunu bir mənalı qarşılamır və bir mənalı qəbul etmir. O görüşdən sonra sizə qarşı hər hansı bir təzyiq, ümumiyyətlə bir irad bildirən oldu mu? Bilirsinizmi, mən o görüşə getdiyim zaman AMON-çuların Azərbaycanda hər hansı bir şəkildə iqtidar tərəfindən sıxışdırılması haqqında xəbərləri almışdım. Və sizin də qeyd etdiyiniz kimi müəyyən bir müdaxilə olacağını göz önünə almışdım. Amma o müdaxilə olsaydı, mən bugün 13-cü kanalın efirində çıxış eləməzdim. Niyə? Müdaxilə nədən ibarətdir? Yəni, müxaliflərlə oturub durursan, ehtiyatlı ol şəklində bir xəbərdarlıq olardı. Mən elə bir xəbərdarlıq almamışam. Onun üçün mən bugün sizinlə də otururam. Sabah gedib Xalq Cəbhəsinin, ondan sonra başqa nə müxalif kanallar var? Hamısından oturub rahat-rahat söhbət edib öz mövqeyimi bildirməyə şansım var ən azından və buna hər hansı bir şəkildə bir müdaxilə yoxdur. Onun üçün istər AMON-çular olsun, istər digər nöqtəyi nəzərə sahib insanlar olsun, hər kəsin bir nöqtəyi nəzəri var və hər kəs bu ölkə daxilində verilmiş söz azadlığının gətirmiş olduğu çərçivənin daxilində öz sözünü deyə bilər. Niyə çərçivə deyirəm? Çünki söz azadlığı o demək deyir ki, çıxıb internetdə kimisə söyüşdürəcəksən. Bəziləri söz azadlığı o demək ki, mən azad şəkildə ağzıma gələni danışa bilərəm. Bu, elə deyil. Söz azadlığı bir böyük bir cavabdehlikdir və bu cavabdehliyin insanın özü-özünə bir çərçivələndirməsi lazımdır ki, sən beyninə gələn hər şeyi ağzından çıxartmamalısan. Amma çox təəssüf ki, bir çoxları söz azadlığını başqa cür başa düşür. Mətbuat konferansınızda bu sual verildi. Siz dediniz ki, bir müddət yaşayaq, sonra bu suala cavab verərəm. Çünki təzdən mən Azərbaycanda təzə gəlmişəm hələ. Sual belə idi ki, Azərbaycanda söz azadlığı varmı? Bir müddət keçdi. Yəni, sırf özünüzün fəaliyyəti ilə yox, ümumi görüntü ilə götürsək, Azərbaycanda söz azadlığı varmı? Baxın, yəni, doğrudan da mən mətbuat konferansı keçirəndə Azərbaycana bir həftə idi gəlmişdim. Bugünlə müqayisə edəndə artıq iki ayda Azərbaycandayım.
Azərbaycanda söz azadlığına məhdudiyyət gətirilməsi ilə əlaqədar müəyyən problemlər var. Mən deyə bilmərəm ki, Azərbaycanda söz azadlığına məhdudiyyət gətirilmir. Bu yanlış olar. Hər kəs bilir ki, müəyyən məhdudiyyətlər gətirilir. Amma bu məhdudiyyət bir dövlətin ölkə daxilində aparmış olduğu fəaliyyətlərin çərçivəsindən kənara çıxmır. Biz indi burada rahatca oturub danışırıqsa və üzü maskalı adamlar qapıdan girib bizim efirimizə müdaxilə eləmirsə və biz hər kəs öz danışıq səviyyəsində, öz danışıq çərçivəsini bilirsə, bu söz azadlığının bir göstərgəsidir. Əgər bir ölkənin daxilində hər hansı bir şəkildə bir jurnalistə müdaxilə olursa, deməli, bu jurnalistin bu ölkənin bu və yaxud digər şəkildə ya təhlükəsizliyinə, ya xarici siyasətinə, ya daxili siyasətinə, ya da başqa bir şəkildə bir ziyanı dəyir. Bu, bütün dünyada belədir. Bu, Amerikada da belədir, Avropada belədir, Rusiyada da belədir. Rusiyada mən, məsəl üçün, 21 ildir yaşayıram. 21 ildir yaşayırdım. Və 21 il ərzində istər Türk kanallarında, istər sərbəst jurnalistika fəaliyyətlərində, Rus kanallarında hər hansı bir müdaxilə olmamışdı ki, filan şeyi deyə bilərsən, filan şeyi deyə bilər. Hər kəsə müəyyən bir səviyyədə azadlıq verir ki, gəl danış. Amma ki, sən danışdığın zaman ilk efirdən həddini aşıb, istər qeyri-etik, istər hər hansı bir şəkildə bu və yaxud digər dövlətin maraqlarına toxunursansa, ikinci efirin olmur. Müəyyən misallar var. Hansı ki, insanı bir dəfə dəvət edirlər, baxırlar bu bizlikdir, ikinci dəfə sonra. Mən Rus kanallarında 250 efirə qatılmışam. Yəni, son 3 il ərzində bütün federal kanallar olmaq üzərə 250 efirə qatılmışam. Bunun da başlıca səbəbi ondan ibarətdir ki, əgər bir efirə qatılırsan və orada sənin danışığını bu və yaxud digər şəkildə yaxşı və yaxud pis, mən demirəm, yaxşı danışıram. Mən ola bilsin ki, haradasa səhvlər buraxmışam. İnsan səhv eləyən bir məxluqdur. Ola bilsin, haradasa səhvlər olub, ola bilsin, nəyisə düzələməmişəm. Amma ki, bunun devamı gəlirdisə, bugünə qədər mənim telefonuma zənglər gəlir ki, Rus nömrəsi işləyir, efirə dəvət eləyə bilərikmi? Deyirəm, sizin hər halda xəbəriniz yoxdur, mən artıq Rusiyada deyiləm, Skype vasitəsilə istəyirsinizsə qatıla bilərəm. Yəni, bunu əsas nə üçün deyirəm? Əlbəttə ki, mən istəyərdim ki, mən şəxsən istəyərdim, Rusiyada jurnalistlərə verilən söz azadlığı Azərbaycanda da olsun. Baxın, RBK işləyir, RBK müxalif bir kanaldır, Meduza işləyir. Ondan sonra Dojd, telekanal Dojd işləyir və bunlara da mən demirəm ki, müdaxilə yoxdur, bunlara da müdaxilə var. Amma o səviyyədə deyil ki, bunların yayını bağlansın, kompüterləri, bilgisayarları müsaadə olsun və əməkdaşları həbs olsun. O səviyyəyə gəlmir. Vaxtaşırı yoxlama gəlir, vaxtaşırı. Əllər, kağız, kağızlar yoxlayırlar, baxaq nə var, nə yox. Bunun da başlıca səbəbi, ölkə daxilində fəaliyyət göstərən və çox sayda izləmə reytingi olan mətbuat orqanlarının xarici müdaxiləyə məruz qalmamasıdır. Mən Rusiyanı deyirəm. Yəni, bu icazəni verməyə verir, amma kontroldə saxlayır. Eləcə nə də ekspertlər, uzmanlar talk show-lara dəvət edildiyi zaman bunların hər hansı bir şey deməsinə məhdudiyyət gətirilmir. Amma ki, yenə də bunlar kontroldə saxlanır ki, müəyyən bir hüdudu aşmasınlar. Mən çox istəyərdim. Mən Amerikadan, Avropadan danışmıram. Türkiyədən də danışmıram. Bangladeş, Pakistandan da danışmıram. Mən Azərbaycan və Rusiyadan danışıram. Çünki mənim opitim, təcrübəm Rusiya və Azərbaycandan gedir. Rusiyada olan söz azadlığının, jurnalistlərə verilən sərbəstliyin Azərbaycanda olmasını istəyərdim. Kontrolü ver, amma müdaxilə, kontrol et, amma müdaxilə etmə. Bax, bu da. Əlavə etmək istərdim ki, yəni o siz qeyd etdiyiniz o maskalar əgər bura girmirsə, söz azadlığı var. Yəni bunu sırf oyla çərçivəyə salmaq düzgün deyil. Çünki özünüz də yəqin ki, şahid olmuşsunuz. Biz aksiyaları normal qaydada sərbəst şəkildə gedib çəkə bilmirik. Avtomatik olaraq polisin birbaşa birinci təzyiq göstərəcəyi şəxs jurnalistdir və
Ümid edirəm ki, siz bunları hamısını görmüşsünüz, Bakıda olanda görmüşsünüz. Ümumiyyətlə, polisin, jurnalistin fəaliyyətinə müdaxiləsinə necə baxırsınız? Bu yaxınlarda da belə bir, bir qrup yaradıldı ki, jurnalistlərlə baş polis idarəsi arasında ümumi bir təşkilat yaratdı ki, jurnalistlərin fəaliyyətinə bir şərait yaradılsın. Sizcə bunun bir effekti olacaq? Bilirsiniz, bugün elə bir devirdə yaşayırıq ki, polisin jurnalistə müdaxilə eləməsi ilə bu və yaxud digər etiraz aksiyasında çəkilən görüntülərin çərçələnməsi mümkün deyil. Çünki bugün əlində smartfon olan və internetə bağlı olan hər bir insan özünü jurnalist sayır, bloger sayır və yaxud da ki, çəkdiyi görüntüləri jurnalistlərə, blogerlərə verərək heç, məsələn, mən burada otura-otura Moskvada, Peterburqda, Kazanda meydana gələn hər hansı bir görüntüyü alıb canlı yayın vermək şansım var. Sanki özüm orada olmuşum ki. Evet. Onun üçün polisin müdaxilə eləməsi ilə orada etiraz aksiyasında nə isə bir fəaliyyətin qarşısına alınması biraz qeyri-mümkündür. Əmir gəlir, polis müdaxilə edir. Polisin də orada gələn o əməkdaşlar əlində dubinka ilə və yaxud başqa şeylərlə müdaxilə edənlər öz başlarına gəlmir. Əmir gəlir, əmri yerinə yetirirlər. Amma nəticə itibarilə bu şəkildə orada meydana gələn tədbirdən görüntü və yaxud fotoğraf və yaxud məlumatı çərçivələndirmək mümkün deyil. Və bunu göz önünə alaraq, mən elə başa düşürəm, yəni mən olsaydım da, necə deyərlər, özünü onun yerinə qoysaydın, çək nə istəyirsənsə, göstər nə istəyirsənsə, amma təxribata yol vermə. Mən burada bir çox jurnalistin fəaliyyətini biraz təxribat kimi dəyərləndirirəm. Niyə? Müəyyən çevrələr, yəni bu Türkiyədə də belədir, Rusiyada da belədir, müəyyən çevrələr xaricdən almış olduğu vəsaitlərlə burada jurnalistlərin arasında bir təxribat metodları istifadə eləyərək, baxın, bizi polis belə döyür, baxın, şəhid ailələrinə, şəhid qaçqınlara və s. və ilaxra belə müdaxilə edir, biz bunu çəkib göstəririk. Yəni, özləri bilərəkdən bir newsmakerliyə deyirlər, o xəbəri özləri yaradırlar. Sizcə bunu polis özü şərait yaratmırmı? Çünki biz necə? Yəni, polis layal münasibət bəsləsə, onun çəkilişinə icazə versə, bu siz dediyiniz kənar müdaxilələr də olmaz. Biraz, bilirsiniz, türklərdə bir acemi davranmaq deyilən söz var. Necə deyəcəyi onu? Biraz daha profesional davransaydılar. Nə təxribatlar hep başa tutardı, nə də ki, polis müdaxilə eləyərdi. Amma buna biraz daha ağıllıca münasibət göstərsələr, həm polis tərəfindən, həm o bir təxribatçı jurnalisti var, bir də normal oranı çəkməyə gəlmiş jurnalisti var, o çəkməyə gəlmiş jurnalistini biraz ağlı işləsə, təxribatçı ilə normal jurnalistin və yaxud polisin hərəkətlərini çəkib onu göstərməyə qadir olar. Çünki mən, məsəl üçün, şəxsən Moskvada otura-otura, Azərbaycanda meydana gələn, məsəl üçün, qaçqın ailələrinə ayrılmış 10 min manatlıq o vəsaitlər olsun, şəhid ailələrinə müdaxilə olsun. Mən şəxsən oradakı o, o yüksək səslə qışqıran qadınlar, onların o, oradakı o kamera qarşısında poz vermələri, mən onun süniliyini hiss edirdim. Bir kənardan baxan bir izləyici kimi süniliyini hiss edirdim. Çünki dövlətdən vəsaitini alan, hər hansı bir şəkildə heç bir problemi olmayan insan şəhid ailəsinin üzvü və yaxud da ki, qazi və yaxud başqa bir şey çıxıb ona təşəkkürümü bildirim, minnətdarımı bildirim, alqışlayım, belə bir şey yoxdur. Hər hansı bir şəkildə problemi olan insan çıxıb nəsə demək istəyir və problemi olan insan da o şəkildə biraz çox süni alınırdı. Mənə elə gəldi, süni alınırdı. Hətta internetdə, sosial şəbəkələrdə heç bir əlaqəsi olmayan insanların şəkilləri yayınlanır. Bunu bir neçə dəfə mən özüm öz sosial şəbəkələrində yayınlamışam. Hər hansı bir televiziya aparıcısı, bir də Ukrayna əsilli televiziya aparıcısı neçə il əvvəlsə öz həyat yoldaşı tərəfindən döyülüb, üzü gözü moralı göyərib və bunun şəkilləri Azərbaycanda şəhid ailələrinin aparmış olduğu aksiyadan sonra polis tərəfindən döyülmüş şəhid anası kimi göstərilir. Mən bunu bir jurnalist olaraq, yəni bu otel aparıcını tanıyıram ki, bu Ukraynada yaşamış və 2011-ci ilin şəkilidir. Amma insanlar bunu bilmir. Və mən onu qoyuram burada, deyirəm ki, ay cəmaat, baxın,
Bu şahid ailəsi deyilənlə görə, buradakı bu teleaparıcının normal şəkili, baxın, bu eyni adamdır. Əgər istəsəniz, Facebook səhifəsində hələ də var o. Bax, bu provokasiyalar yolu ilə ölkədə bir münaqişə, bir gündəm dəyişdirmə, nə isə bir aktuallaşdırmaq kimi cəhdlər var. Və bu cəhdlərə qarşı gələn polis əməkdaşları, xüsusi xidmət orqanları və yaxud digər orqanlar, hamısını sadalamayaq, biraz səlahiyyətlərini aşmış olurlar. Və onların aparmış olduğu fəaliyyətlər jurnalist tərəfindən şiddət kimi qiymətləndirildiyi zaman izləyicilər də bunu belə başa düşürlər ki, hə, demək ki, ölkədə söz azadlığına məhdudiyyət var və bu məhdudiyyət polisin şiddət istifadə eləməsindən göstərilir. Fuad bəy, gündəmə toxunduz. Gündəmin ən çox səsküylü məsələsi də MiG-29 təyyarəsinin qəzaya uğramasıdır. Kifayət qədər uzun müddət Rusiyada yaşayan bir şəxs kimi istərdim bu səslənən versiyaya münasibət bildirəsiz. Belə bir versiya var ki, təyyarənin düşməsində Rusiyanın əli ola bilər. Bu versiya sizcə reallığa uyğundur mu? Əlbəttə ki, rəsmi olaraq qara qutuların yazıları açıqlanmayınca buna hər hansı bir münasibət bildirmək də düzgün olmaz. Çünki biz bir jurnalist olaraq faktlara bağlanmalıq. Bilə mən bir jurnalist, bir də plus hüquqşünas olaraq hər hansı bir fakta bağlanmadan bir açıqlama eləmək biraz düzgün olmaz. Amma qara qutuların açıqlanar, açıqlanmaz, açıqlanmasa niyə açıqlanmaz? Bax, o cür faktlar bizə belə bir şübhə yarandıra bilər ki, göstərilən rəsmi versiya düzgün deyil. Göstərilən rəsmi versiya quş təyyarənin mühərrikinə düşdü və təyyarə yönətimi itirdi. Yəni, sizcə bu real bir versiyadır? Bilirsiniz, mən əsgəri Üzr istəyirəm, Maqomet Tolboyevin yəqin ki, bununla bağlı açıqlamasını eşitdiniz. Orada demişdi ki, iki mühərrik var. Biri xarab olsa, o biri avtomatik işə düşür. Bilirsiniz mi, mühərriklərin sıradan çıxması və onların hər hansı bir xarici müdaxilə nəticəsində təyyarəni yerə düşürməsi qayət normal bir şeydir. Burada hərbi təyyarədə pilotun nədən katapultasiyanı istifadə eləməməsi sualı çıxır ortalığa. Çünki pilot katapultasiyanı, yəni təyyarəni tərk etmə mexanizmini sadəcə bir vəziyyətdə istifadə eləmir mənim bildiyimə qədər. Hərçənd mən hərbi ekspert deyiləm, amma mən bildiyimə qədər əgər təyyarə yaşayış zonasına düşmək üzərədirsə və o təyyarəni yaşayış zonasına uzaqlaşdırmaq lazımdırsa, pilot son saniyə qədər təyyarəni tərk eləmir, uzaqlaşdırır, təhlükəsiz bir yerdə təyyarə ilə bərabər yerə düşür. Əgər bu məsələdə pilot son ana qədər təyyarəni tərk etməyibsə, yəni bu şansını istifadə eləməyibsə, bu sual ortalığa çıxır. Niyə bu şansı istifadə eləməyib? Artıq o sualın cavabını da qara qutuların vermiş olduğu informasiya doğrulayar. Biz də gözləyək, bir jurnalist kimi öz qiymətlərini, şərhlərimizi eləyərik. Fuad bəy, bugünlərdə Mübariz Məsimovla bağlı sizin fikrinizi oxudum. Daha dəqiq desəm, gəmi ilə bağlı, Məhəmməd Əmin Rəsulzadə gəmisinin onun dilinə desə, vurulması ilə bağlı. O vaxtında siz həbs olunanda da sizə dəstək oldu və siz də indi həmin dəstəyi ona göstərirsiniz. Ümumiyyətlə, onu səsləndirdiyi bunlar hamısı Rövnək Abdullayevin işidir. Fikrinlə münasibətinizi öyrənmək istərdik. Bilirsiniz mi, mən bir jurnalist olaraq Mübariz Mənsubovla Rövnək Abdullayevin münasibətlərinə qarışmağa ən azından haqqım yoxdur. Bəlkə də onların arasında bir biznes münasibətləri var. Maraqlar toqquşur da. Bəlkə də maraqlar toqquşub, bəlkə də kimsə kiminsə gəmisini istifadə edib pulunu vermib və yaxud kimsə kiminsə malını daşıyıb qarşılığını. O bizim jurnalist olaraq, birinci bizim sahəmiz deyil. Yəni, biz iqtisadi jurnalist deyilik. Bunun bir öz branşınla, bununla məşğul olan jurnalistlər var, onlar açıqlaya bilərlər. Mən sadəcə olaraq bu, bilirsiniz mi, buna Mübariz Mənsubova dəstək olmaq da demək olmaz. Yəni, çünki o mənə elədi, mən ona eləyim, qarşılıqlı bir fəaliyyət göstərək. Bu düzgün deyil. Çünki bu yaxınlarda da bir bloger deyək, Rusiyada həbs oldu. Baxmayaraq ki, o bloger, jurnalist Fuad Abbasov haqqında ən pis, ən həqarətli sözlər istifadə edirdi və tənqid edirdi, jurnalist Fuad Abbasov onun dəstəyinə çıxdı.
Niyə? Çünki bir insanlıq halı var. Onun da həyat yoldaşı, uşaqları, ailə başçısız qalmaqla üz-üzə gəlir və mən ona bir də istəyimi göstərdim ki, mənim də başıma eyni şey gəlir. Bu azadlıqdaykən mənə qarşı çox hakaret edici sözlər istifadə eləməsinə baxmayaraq, mən yenə də buna bir dəstək göstərim, ailə başçısız qalmasın. Bu da onun kimi bu mübariz mənsubova qarşılıq bir iadə-i ziyarət deyil. Sadəcə olaraq, hər kəs gəminin batmasından bahs edir və mən də gəminin kapitanı ilə əlaqə saxlayıb, gəmi batdı mı artıq? Soruşduğun zaman deyir, xeyr, gəmi su üstündədir, batmaq heç fikri də yoxdur. Niyə bəs bizim jurnalistlər bunun haqqında məlumat? Bu sual çıxır ortalığa. Burada daha çox jurnalistika aktual obyektivliyindən söz gedir, nəinki hər hansı bir biznesmenə dəstək olmaq və yaxud hər hansı bir dövlət şirkətinin rəhbərinə qarşı çıxmaqdansa. Gəmi üzür, sadəcə olaraq azıcıq bir əzilmə var, o əzilmədəki kosmetik remontdan, təmirdən sonra ortadan qaldırılacaq. Bunu göstərdik və doğrudan da hər kəs gördü ki, gəminin hər hansı bir batmaq problemi yoxdur. Sadəcə acınacaqlı bir məqam odur ki, yenə də iki azərbaycanlı üz-üzə gəlir. İstər Bəli, şəxsi maraqlardan olsun, istər siyasi maraqlardan olsun. İki azərbaycanlı sadəcə sizin bahs etdiyiniz Palmalı qrup və Sokar şirkəti olaraq deyil. İki azərbaycanlı bir çox yerdə qarşı-qarşıya gəlir və bu həm ölkənin daxilində, həm ölkənin xaricində, istər bizim Rusiyadakı diaspora fəaliyyətlərimiz, istər başqa ölkələrdə hər tərəfdə hiss olunur. Və mənə də gəlir ki, bu öz içimizdə olan qarşı durma ən başlıca düşmənimizə qarşı mübarizə aparmaqdan bizi daha çox yayındırır. Nəinki başqa fəaliyyətlər. Fad bəy, son sualım qeyd etdiyiniz o düşmənlə bağlı olacaq. Paşinyanın Arçaqla bağlı bəyanatına Azərbaycan hakimiyyətinin, belə deyim, Xarici İşlər Nazirliyinin, Müdafiə Nazirliyinin adekvat cavabı sizi qan etdim. Nəzərə alsaq ki, siz Qarabağ barədə kifayət qədər tədbirlər keçirmişsiniz, müxtəlif məlumatları ictimaiyyətə çatdırmışsınız. Sizcə bu yetərli cavabı idimi onlara? Baxın, Paşinyan bir jurnalistdir. Paşinyan çox yaxşı bilir ki, ictimai rəylə necə oynamaq olar, necə ictimai rəyi rezonansa təhrik etmək olar, yəni sprovocirovat obşestvenni rezonans. Və bu, bəlkə də Paşinyanın öz beyin fəaliyyətinin məhsuludur. Bəlkə də kənardan gələn bir müdaxilənin nəticəsidir ki, bu gəlib Qarabağda deyir ki, Miyatsum və Qarabağ artıq Ermənistandır. Və bunun nəticəsində bizim bu təxribata adekvat və yaxud da ki, o səviyyədə cavab verməyimiz nə deməkdir? Bizim o səviyyəyə inməyimiz deməkdir. O səviyyəyə düşməyimiz deməkdir. Yəni ki, biri gəlib, məsəl üçün, balkondan çıxanda səni belə eləyim, sən də oradan balkondan çıxıb ona, la, mən səni iki qat belə eləyim deməklə bir fərqi yoxdur. Siz ən azı Qarabağa dəstək, belə deyim, ümumxalq Qarabağ mitingi keçirilməli deyildimi? Mən bu Paşinyanı bir qutarım, ondan sonra ümumxalq Qarabağ mitinginə geri qayıdaq. Sadəcə olaraq, biz Sokratın bir deyimlərindən birini dilə gətirim. Bir gün Sokrat yolla gedərkən biri ona bir təpik vurur. Sokrat heç bir şey aldırmadan davam edir yoluna. Ondan sonra soruşurlar Sokrata, sən o adam sənə təpik vurdu, niyə ona cavab vermədin? Deyir, sənə bir eşşək təpik vursa, sən də ona təpik vurmaqla cavab verərdin. Yəni, o eşşəyin səviyyəsinə düşmək lazım deyil. Mən Paşinyanı burada bir eşşək səviyyəsində görürəm. Yəni, təmsili olaraq sanki bir eşşək bir adama bir təpik vurduğun zaman, sən də ona bir qarşılıq verdiyin zaman ağılsız, düşüncəsiz heyvanın səviyyəsində düşmüş səviyyədə vəziyyətdə olursan. Onun üçün mənə elə gəlir ki, şəxsən lazımlı səviyyədə həm diplomatik olaraq, həm prezident administrasiyası səviyyəsində cavablar verilmişdir. Və mən bu haqda öz fikrimi canlı yayında bildirdiyim zaman ki, Rusiyadan asılıdır Qarabağ məsələsinin həll olması nə Paşinyanla, nə Azərbaycanın iqtidarından, nə də buradakı insanların siz və yaxud da qeyd etdiyiniz kimi ayağa qalxıb Qarabağa azadlıq mitingi tələb eləməsindən asılı deyil. Bunu mən uzun illərdir deyirəm, 3 ildən bu yana bunu fəaliyyətini aparıram ki, Rusiya
Türkiyə ilə yaxınlaşırkən Azərbaycanın Qarabağ problemini həll etmə şansı daha çoxdur. Nəinki Rusiya Türkiyəni uzaqlaşdırır. Çünki Azərbaycanın bugün yaşadığı həm Zəngəzur bölgəsinin itirməsi, həm Dağlıq Qarabağın problemli olması birinci növbədə bölgədə hegemon dövlət olan Rusiyanın Türkiyəni Azərbaycanı ayırmaq məqsədinin nəticəsidir. Pyotr'un vaxtından başlatılmış bir politikadır. Kim Azərbaycana sahibdirsə, o Qafqaz bölgəsinə sahibdir. Və bu, Azərbaycanın bu geopolitik vəziyyətini həm İran, həm Türkiyə, Osmanlı İmperatorluğu, həm Rusiya İmperatorluğu istifadə ediblər uzun illər boyunca. Əlbəttə ki, geri qayıtmaq mümkün deyil. Geri qayıtsaydıq, o vaxtki xanlarımıza biraz ağıl öyrədərdik ki, bir-birimizi qırmaq əvəzinə ətrafdakı düşmənlərlə mübarizə aparın və bugünə düşməyik. İndi bugünkü gündə yaşayırıq və bugünkü gündə mənim fikrimcə hər hansı bir Qarabağa azadlıq hərəkatı, mitingi, tələbi bu problemin həllinə gətirib çıxarılmayacaq. Bu, sadəcə olaraq ölkənin daxilində çox ciddi bir şəkildə vətəndaş qarşı durmasına gətirib çıxara biləcək. Fəhd bəy, təşəkkür edirəm vaxtlarınız sualınızı cavab verdiniz. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Kanalınıza da uğurlar arzu edirəm. Heç bir problemlərlə qarşılaşmazsınız inşallah. İnşallah. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Misra TV internet televiziyasının rəhbəri jurnalist Fuad Abbasov idi. Sağ olun, salamat qalın.